Salam, hər vaxtınız xeyir. Bu gün mən sizə aşıq yaradıcılığının izahını verəcəm. Bu izaha baxanda o şəxsə bu izahlarımı halal edirəm ki, videoya like qoyur, şərh yazır, sualı olanda hansı sualınız varsa yazın, mən cavablayacağam. Bir də dərslərə qoşulmaq üçün yazırsınız ki, müəllimə necə qoşula bilərik dərslərə? Dərslər həm onlayn, həm əyani şəkildə keçirilir və nömrə qoymuşam. Həmin nömrə ilə əlaqə yaradın. Aşıq yaradıcılığı. Aşıq yaradıcılığı xalq ədəbiyyatının mühüm, ən zəngin hissəsi olubdur. Aşıq yaradıcılığı deməli, tarixin çox qədim zamanlarından baş alıb gəlir. Müəllifin məlum olması aşıq şeirini şifahi xalq ədəbiyyatının digər sahələrindən fərqləndirən cəhətdir. Deməli, aşıq yaradıcılığında müəllifi var. Amma şifahi xalq ədəbiyyatının tapmacası olsun, mahnısı olsun, daha sonra bayatısı olsun, nəğmələri olsun, əfsanəsi, bunların müəllifi yox idi. Qədim dövrlərdə aşıqların adı Dədə, Ozan, Varsaq adları alıbdı. Aşıqlar yaşadıkları zəmanənin mühüm hadisələrinə, əsərlərinə münasibət bildiribdi. Aşıqlar sazı alıb əllərinə qoşma, cəraylı və bayatı deyiblər. Aşıqlar iki qrupa bölünübdür. Bir qism aşıqlar yaradıcı aşıqlar var. Yaradıcı aşıqlar yaradırdı, qoşurdu, dastan yaradır. Həmçinin yaradıcı aşıqlar ifadə edirdi. Testlərdə nə düşür? Yaradıcı aşıqlar yalnız yaradır, ifa etmirdi. İfa etmək ifaçı aşıqlarındır. Bu yanlış fikirdir. Yaradıcı aşıqlar həm yaradır, həm ifa edirdi. Bir qism isə daha çox mövcud əsərləri götürürdülər, ifa edirdilər, amma yaratmırdılar. Bunlara da deyirdik biz ifaçı aşıqlar. İfaçı aşıqlarımız Aşıq Abbas Tufarqanlı, Xəstə Qasım, Aşıq Ələsgər, Şəmkir, Aşıq Hüseyn Sava. Bunları əzbərləməyə ehtiyac var? Yoxdur. Əzbərləmək lazım olan 3 aşığın adını deyəcəm. Deməli, Aşıq Əmrah, Aşıq Çamandar, Aşıq Hüseyn Sarazlı. Aşıq Əmrah, Aşıq Çamandar, Aşıq Hüseyn Sarazlı. Bax, bu başlıqlarla yadda saxlayın ki, Ç-S əks adı ilə. Deməli, bunlar ifaçı aşıqları idi. Digər aşıqları yadda saxlamayın. Yerdə qalan aşıqlar yaradıcı aşıq olacaq. Əmrah, Çamandar, Saraclı ifaçı aşıqları idi. Və aşıq yaradıcılığının məhsulu olan isə dastan idi. Dastan da epik lirik idi. Biz bunu yazılı ədəbiyyatda poemaya bənzədirdik. Poemada da epik lirik növün qarışığından yaranırdı. Deməli, dastanla poemanın fərqi ondan ibarətdir ki, dastanda həm nəzm hissələr, həm də nəsr hissələr var. Amma yazılı ədəbiyyatda poemada yalnız nəzm hissələrdən ibarət olurdu. Dastan nəsrlə nəzmin epik təhkiyəsi ilə lirik təqdimat vəhdətdə olur. Yəni Koroğlu dastanını görürsüz, orada dedikləri söz, nitqlər şeirdir, amma etdikləri hərəkətlər nəsr formasında verilibdir. Aşıq dastanında əhvalatı nağıl edərkən saz havasının müşahidə ilə qəhrəman hiss-həyəcanlarını əks edir və hiss-həyəcanları nə ilə göstərirdi? Şeirlərlə. Kitabi-Dədə Qorqud, Koroğlu, Vətənin müdafiəsi, azadlıq, ədalətsizliyə qarşı mübarizədə geniş əks olunduğundan onlar qəhrəmanlıq dastanı adlanıbdır. Şah İsmayıldır, Aşıq Qərb. Bəzən uşaq deyir, ay müəllim, Şah İsmayıl axı tarixi şəxsiyyəti, bu qəhrəmanlıq olar. Xeyr, Şah İsmayıl dastanı da məhəbbət dastanıdır. Bəs yaxşı, bizə testdə düşsə ki, məhəbbət dastanlarından yalnız məhəbbətdən, qəhrəmanlıqda da yalnız qəhrəmanlıqdan danışır, düzdür? Xeyr, düz deyil. Məhəbbətin içərisinə qəhrəmanlıq, qəhrəmanlığın içərisinə məhəbbət də verilə bilər. Deməli, Şah İsmayıl Aşıq Qərb azad məhəbbətdən bir-birini sevən gənclərin dözümü, sədaqət, ağıl, cəsarəti sayəsində qovuşmasından, baxa qovuşurlar onlar, axırda birləşməsindən danışır. Bu dastanlar, məhəbbət dastanları nə ilə başlayır? Məhəbbət dastanları Ustadnamə ilə başlayır. Yadınızda qalsın ki, Ustadnamə məzmunca hansı janrın növüdür? Bəli, qoşmanın növüdür. Qoşmanın Ustadnamə, qıfılbət və vücudnamə növləri var idi. Ustadnamə ilə başlayır. Ustadnamə nəsihət verirdi orada. Daha sonra duvaq qapma. Yadınızda belə saxlayın. Əgər məhəbbətin sonu gözəl bitirsə, duvaqla bitir. Gəlinin üzərinə duvaq salırlar onunla. Amma yox, orada ayrılıqla bitirsə, faciə ilə bitirsə, artıq duvaq yoxdur burada. Cahan olur, dillərə düşür. Cahannamə ilə bitir. Belə yadda saxlayın. Əgər birləşirlərsə,
duvaq qapma. Birləşmirlərsə cahannamə olur. Məhəbbət dastanlarında qəhrəmanlıq, qəhrəmanlıq dastanlarında məhəbbət motivinə yer verilə bilər. İndi gəlin dramatik növə baxaq. Dramatik növün janrlarına xalq oyunları, tamaşalar və şəbihlər 3 dənə janr daxil oldu. Onların hər birinə aid nümunələr dövrümüzə çatmışdı. Bax, hər birinə aid nümunə. Hamısı demirik, sadəcə deyək xalq oyunundan da bir nümunə, şəbihdən də, tamaşadan da çatıb. Məsələn, xan oyunu xalq oyunlarının növünə aid nümunə hesab oluna bilər. Elə adından oyun gördünüz, oyundur da. Xalq tamaşalarına digər adı nə idi? Bəli, meydan tamaşaları. Əkəndə yox, biçəndə yox, yeyəndə ortaq qardaş tamaşa idi. Əkəndə yox olurdu, biçəndə də yox idi, amma yemək yeməyə gələndə hamıdan qabaq gəlib otururdu. Bu deməli nə idi? Tamaşa idi. Burada nəyi pisləyirdi bu tamaşada? Tənbəllikdir, əməyə rəğbət hissinin oyadılması idi ön plana çəkilən. Şəbihlər isə dini tamaşalardır. O hər hansı bir dini gün olanda həmin günlər şəbihlər olurdu. Məhərrəmlik aylarında, dramatik növün janrlarından olan oyunlar isə uşaq orqanizmi hərəkətə gətirir. Və oyunun faydalarını bilməliyik. Hərəkətə gətirir. Doğrudan da uşaq oyun oynayanda hərəkətdə olur və fəaliyyətə olan ehtiyaclarından yaranır. Lakin oyunlar uşaqların təqlidlə yanaşı düzüb qoşmaq, yaratmaq bacarığını da üzə çıxarır. O sənətin bir neçə sahəsini, musiqini, rəqsi, şeiri, aktyorluğu birləşir. Yəni oyun oynayanda hətta uşaqlar biri həkim olur, biri müəllim olur. Deməli orada aktyorluğu. Daha sonra uşaq oyun oynayanda şeir deyə bilər, nitq söyləyə bilər, daha sonra rəqs edə bilər, musiqi, mahnı oxuya bilər, müğənni olub. Deməli bunların hər birini oyun özündə birləşdirir. Oyunlar kollektiv şəkildə həyata keçirilən uşaq oyunları iki cür olur. Həm oyunların oturaq oyun növləri var, həm də oyunların hərəkətli oyun növləri var. Deməli, oturaq oyun növləri hansılar olacaq? Lal dinməz, əl üstə kimin əli, uçdu. Deyəcəm hansını əzbərləyin, o biri qalsın. Hərəkətli oyunlar mütəhərrik oyunlar adlanır. Belə yadda saxlayın. Hərəkətli, bax, t, h, r, ç, ç, t, h. Yəni içərisindəki samitlər və görürsüz h, t, r, ç eynidir də. Deməli hərəkətli oyunlar, bax, fleksiya uğrub da h, r, ç. Burada da h, r, ç. Yəni bunlar fars dilindən gəlmədi deyə fleksiya uğrayıb hərəkətli mütəhərrik oyunlar uşaqların fiziki hərəkəti əsas yer tutur. Bu oyunlarda əşyalardan istifadə edilir. Deməli siz hərəkətli oyunları öyrənin, oturaq oyunlar qalsın. Hərəkətli oyunlarda d ilə başlayan söz var. Söz var, hərf demirəm, söz. Dəsmalı ver, bax d ilə başlar. Xəndəyə düşmə. Bax, düşmə sözü. Görürsünüz, d ilə başladı. Dəyirmandır. Deməli, d ilə başlayanlar hərəkətli oyun olacaqdır. Ümumiyyətlə, aşıq yaradıcılığı haqqında bu qədər. Bir də aşıq yaradıcılığından janrları olan qoşmadır, cəraylıdır. Bu janrların videosunu çəkmişəm. Həmin videoya da baxın. Sağ olun, salamat qalın.